Salam Azərbaycan, mən Maksud Mahmudov bu günləri ən vacib məlumlardan birinə toxunmaq istəyirəm. Hamımız bilirik ki, indi məhərrəmli aydır, çox ağır aylardan biridir. İki gün bundan öncə Aşirə, bizim Azərbaycan Respublikası Aşirəni qeyd eləməyə, məhərrəmli qeyd eləməyə daş qoymadılar. Bu necə ola bilər? Muzeylərin açılmasına, mən nə bilim, kitabxanaların açılmasına icazə verdilər. Amma məscidlərdə 12 ayda bir gün Aşirə gününü qeyd eləməsinə icazə vermədilər. Bu necə ola bilər? Kərbəlada yaşayan azərbaycanlarımız Azərbaycan bayrağı altında Kərbəla gününü qeyd eləyirlər, Aşirə gününü qeyd eləyirlər. İranda Azərbaycan oğlanlarımız Azərbaycan bayrağı altında Aşirə gününü qeyd eləyirlər. Türkiyədə yaşayan bizim bazılarımız, analarımız Azərbaycan bayrağı altında Aşirəni qeyd edirlər. Lakin Azərbaycanda tək Hacı Şahin öz Dadaş məscidində 10 nəfərdən ibarət Aşirəni qeyd edir. Bu necə ola bilər? Necə ola bilər? Niyə görə bizim bu rejim bizim dinimizi batırmağa doğru aparır? Bəlkə də mənim bu çıxışım bəzilərin xoşuna gəlməz, amma mən sizə video görüntülərlə göstərəcəm. Kərbəladakı Azərbaycanlıların, Türkiyədəki anabacılarımızın və İranda yaşayan bizim həmyerlilərimizin Azərbaycan bayrağı altında. Halbuki Sovetin vaxtında ən böyük məhərrəmliyi qeyd edənlərdən biri İran idisə, ikinci Azərbaycan idi. Allah şükür, burdan üzümü sənə tuturam. Deyəcəksən, pandemiya nədir? O dövrdə olmaz. Orada Aşirəyə çıxanlar hamısı maska ilə çıxmışlar. Sənə Allah şükür, çünki sərf eləmir. Çünki sən dindar deyilsən. Sən dinin altında gizlənən bir şeytan şərəfsiz alçaqsan. Çünki sən Abli Məhərrəmovla İspaniyaya mı, İtaliyaya mı öz təyyarənlə çaxırdaşıyansan. Sənin məhərrəmliyidən xəbərin ola bilməz. Bu necə oldu? Həmin Aşirə günü yığılan pullar hara getdi? Sağ olsun Hacı Şahin. Eşitdiyimə görə o Dadaş məscidi adından korobkalara, kasıblara, şəhid ailələrinə yardımlar eləyib. Mən Hacı Şahini də başa düşürəm. Çünki o təkdir Allah şükür. Ondan olsaydı hər il Dadaş məscidinin qabağında minlərlə adamlar çıxırıb bu Aşirəni qeyd eləyirdi. Yəqin ki, onun qabağını qoymurlar. Çünki səni kimi şeyx mundallar icazə verməzlər ki, Azərbaycanda bütün müsəlman cəmaati, müsəlman dünyası, mən şiyyə, sünni söhbət edən adam deyiləm, mənim üçün Allah birdir. Bu günü qeyd eləyəndə sən amma qoymadın. Mən indi faktlarla göstərəcəm Kərbəlanı. Buyurun, əziz izləyicilər. Bu Kərbəladır. İkinci göstərəcəm sizə. Türkiyədə ağızlarında maska Türk qadınlarının Azərbaycan bayrağı altında qeyd eləməyi. Üçüncü göstərəcəm sizə. İranda Azərbaycanlıların hamısı maskada çıxıb küçədə qeyd edirlər. İmam Hüseynin qətli Yezid tərəfindən qətlə yetirilənləri. Bu da bizim, mən Hacı Şahini başa düşürəm. Sağ olsun, heç olmasa bunu belədir. Bu da bizim Dadaş məscidində Hacı Şahinin 10 nəfərlə İmam Hüseynin və onun qardaşlarının qətliyə yetirilən günü qeyd eləməsidir. Bu necə olur? Allah şükür. Başqa dövlətlərdə, mən buradan üzümü tuturam İlham Əliyevə, Azərbaycanın bugünkü gün prezidentinə. Bu necə olur? Kərbəlada Azərbaycan bayrağı altında minlərlə azərbaycanlı çıxıb məhərrəmliyin Aşirə gününü qeyd eləyir. Bu necə olur? İstanbulda Azərbaycan bayrağı altında qadınlarımız ağızlarında maska ilə çıxıb qeyd eləyirlər. İranda ağızlarında maska ilə çıxıb qeyd eləyirlər. Amma burada icazə vermirsən ki, Şahin kimi mən tərəfkeşlik edən adam deyiləm. Yenə də sağ olsun, gizlində də olsa öz məscidində, Dadaş məscidində bir 10 nəfəri başına yığıb həmin imamlarımızın başı Yezid tərəfindən başları kəsilən günü qeyd elədi. Axı bu bizim adət-ənənədir, İlham Əliyev. Mən başa düşürəm,
Sən və sənin hakimiyyətdə nazirlərin, Ramiz kimilər, bu mən nə bilim, bir çox nazirlərin arvadları, erməni anaları, erməni atalarının mən nə bilim anaları erməni, onlar məhərrəmliyi başa düşməzlər. Onlar müsəlman adət-ənələrini qeyd eləyə bilməzlər. Bəs axı bizim Azərbaycan təmiz, dindar dövlətlərdən biridir. Niyə qoymursunuz bunu eləməyə? Əlbəttə sizə sərf eləmək, siz muzeyləri açın. Ərəbistandan ərəblər gəlib kef eləsinlər, kitabxanaları açın. Kimə lazımdır bu? Məscidləri bağlamışsınız, qoymursunuz səhər-səhər, sübh açılanda əzanın səsi ilə, halallığı ilə bizim Azərbaycanın üstü əzan səsi olsun. Sizə sərf eləməz. Sizə əzanın səsi Azərbaycanı səhər saat sübh namazında 5-dən 6-ya kimi eşidilməsi sizə sərf eləməz. Vaxt var idi İlham Əliyev. Mən onu da qeyd edə bilərdim. Mən məktəbdə oxuyurdum. Məktəb dövründə o vaxtları Aton Heydər Əliyev aşure günü gəlirdi məktəbə. Gəlirdi, yolları bağlayırdılar. Gəlib orada nəzirini verib çıxıb gedirdi. Sən o kişinin oğlu olmuşsan da. Bəli, onun anasına olub, nə olmayıb, özü bilər. Amma gəlirdi o. Mənim o dəfələrlə yanımda yolları bağlayırdılar. Heydər Əliyev gəlirdi. Sən amma vapşa bağladın məscidləri, vapşa əzanları bağladın. Mən buradan üzümü tutram, şeytan şükür sənə. Hörmətli, sənin də vaxtın çatdı. Çıx ki, o şey pensiya vaxtındır, arağıva al ver elədinin. Çaxırıvı rüsətə daşıdır, biznesinlə məşğul ol. Bizim dinin başında səni kimi kafirlər dura bilməz, səni kimi şərəfsizlər dura bilməz. Bizim Qafqaz Müsəlmanları İdarəsinin başında Hacı Talih kimi Şahin Savadlıdır. Mənim ondan qiyabi tanışdığım var, heç bir münasibətim yoxdur. Savadlılar deyənmalıdır. Xalqının tərəfində deyənlər lazımdır. Səni kimi iki gün bundan öncə nəzir qutunundan yığılan pulları evlərinə daşıyan yox. Mən gördüm Dadaş məscidində karopkalarla, maşınlarla kasıblara, şəhid ailəsinə yardımlar elədi. Şeyx, sən niyə eləmədin? Sən ancaq yalandan gözdən pərdə açmaq üçün, ancaq Ramazan bayramı yığırsan özün tipli olan yekiqarın nazirləri, arvadları, anaları, ermək olanları yalandan bir dənə palatka açıb, bir dənə ehsan verib gedirsən. Bax, ona görə bizim dövlətin dini bərəkəti yoxdur. Mundar şeyxlər kimi, anaları, bazları, erməni olan nazirlər kimi əgər bu aşirəni qoymurlarsa, biz Qarabağımızda belə ala bilmərik. Sağ olun, əziz izləyicilərim.